Dünyaya gəlməyin özü bir şansdır. Bir imkandır verib bəndəyə Allah. Onsuz da həyatın mənası olmaz. Onun xatirinə açılır sabah. Şərik doğulmuşuq bu dünyaya biz. Hər kəsin öz yeri, öz məqamı var. Məqam da hər kəsə düşərli olmaz. Hər yerin, məqamın öz adamı var. Allahım yaradıb xoş saatında, məqamı, zamanı boyuna biçib, dünyaya insanlar çox gəlib gedib, ancaq imtihandan çox azı keçib. Yaranış Tanrının öz təqdiridir. Necə yaşamaqsa adama bağlı. Boş yerə faili muxtar deyil ki, yaradan bəxş edib zəkanı ağlı. Nə yaxşı tanıdım sən tək insanı, üzündən nur yağır, gözündən işıq. Adam görən kimi qaynayır qanı, boybuxun əzəmət, görkəm yaraşıq. Nə gözəl zamana tuş gəldi bugün, qismətmiş sevincin səninlə bölək. Yaddaşda ömürlük bir iz bıraxan, ad günün, şad günün olsun mübarək.